biri var idi, biri yox idi. Bir kənddə Xumar adlı mehriban bir qadın vardı. Xumar xala uşaqları sevər, həmişə müxtəlif şirniyyatlar bişirib onları qonaq edərdi. Qadının evinin yanında bulaq axırdı. O səhəngə bulaq suyu doldurub hamıya paylayırdı. Xumar xala ilə birgə qonşuluqda bir qadın da yaşayırdı. Deyingən olduğundan hamı ona deyingən xala deyirdi. O, bütün günü deyinər, zəhlə tökərdi. Deyingən xala uşaqları sevməz, onları həmişə danlayardı. Bir gün bir yaralı göyərçin uça bilməyib yaşıllığa düşdü. Bunu görən Xumar xala göyərçini götürdü, yaylığını kəsib, yaralı qanadını sarıdı. Başından öpüb evinə apardı. Həmən gün Xumar xala uşaqları yenə də şirniyyata qonaq etmişdi. Uşaqlar yaralı göyərçini görən kimi başına yığışdılar. Biri ona buğdat, digəri isə su verdi. Uşaqlardan ən kiçiyi isə sevinə-sevinə kəndə qaçdı. "Bizim evdə gözəl bir göyərçin var." Bunu eşidən deyingən xala tez özünü Xumar xala gələ çatdırıb dedi. "Neynirsən yaralı göyərçini? Onu mənə ver. Bəs sənin nəyinə lazımdır?" "Pişiklərim acdır, onlara verəcəm." "Nə danışırsan? Yazıq quş uça bilmir. Mən onu sağaltmaq istəyirəm. Sən də deyirsən ki, ver pişiklərim yesin." "Əvəzində sənə pul verərəm." "Əzini yarma, verən deyiləm." "Yazıq deyil, bəlkə onun da balaları gözləyir. Pulunu isə qoy cibinə." Bir neçə gün sonra quş sağaldı. Uçub yuvasına getdi. Balalarına yem aparıb onları sevindirdi. Günlər keçdi, balalar böyüdü. Anaları ilə birlikdə uçmağa başladılar. Bir dəfə uçanda ana göyərçi balalarına dağların arasında bir ev göstərib dedi. "Baxın, o evdə yaşayan qadın məni sağaltdı. Əgər o olmasaydı, bəlkə indi mən sizinlə birlikdə olmazdım." Göyərçin yaralı olanda həmin qadının ona etdiyi yaxşılıqlardan danışıb dedi. "Mən gərək həmin qadına yaxşılıq edim." Göyərçin meşədən bir toxum gətirib onu qadına verdi və dedi: "Ey mehriban gözəl qadın, mən sənin yaxşılığını heç vaxt unutmayacağam. Bu toxumu ək, gündə ona 2 dəfə su verməyi unutma." Qadın sağ ol deyib toxumu götürdü. Onu əkib gündə 2 dəfə su verdi. Bir neçə aydan sonra toxumdan böyük bir qarpız yetişdi. Qadın qarpızı kəsdi. Qarpız çox şirin və dadlı idi. Amma qarpızın tumları qızıldan idi. Bu xəbər deyingən xalaya çatan kimi paxıllığından bütün günü deyindi. Sonra fikirləşib quşa tələ qurdu. Quş tələyə düşdü, ayağından yaralandı. Deyingən xala onun ayağını sarıdı. Quş düz bir ay uça bilməyib deyingən xalanın evində qaldı. Uçub gedəndə ona çoxlu qızıl gətirməsini tapşırdı. Quş uçub getdi. Özünə bu pisliyin əvəzini çıxmağa söz verdi. Bir gün deyingən xala uzaqdan ona tərəf uçan quşu gördü. Quş qadına bir toxum atdı və tapşırdı ki, onu əksin. Gündə 2 dəfə su versin. Qadın toxumu göydə tutub sevindi. Tez toxumu əkdi. Günlər keçdi, qarpız yetişdi, deyingən xala az gözlülüklə onu kəsdi. Qarpızın içindən çoxlu arı uçub deyingən xalanı sancmağa başladı. Deyingən xala hara qaçdısa arılar ondan əl çəkmədi. Tamahkar qadın cəzasına çatdı. Xumar xala isə həmişəki kimi gülər üzü, xoş xasiyyəti ilə hamını sevindirir və bu sevincdən özünə də çoxlu pay götürürdü. Bugünkü nağılımız da sona çatdı əziz balalarım. Kanalımıza abunə olmağı unutmayın.